böyük oğlumun 27 yaşı var. Onun ana yanında dayanması məncə bir kişi üçün yaxşı deyil. 27 yaşımda mən qadınlığımla ölkəmdə kifayət qədər tanınan, tək başına həyatını, evini quran idim. Tək başına uşaq saxlayırdım. Bir qəzetin baş redaktoru idim. Nə qədər işçisi olan insan idim. Bu sözləri aparıcı Xoşqədəm Hidayət qızı söyləyib. O, böyük oğlu ilə bağlı sualları cavablandırıb. Hidayət qızı, böyük oğlunuz niyə yanınızda yoxdur sualına əsəbləşib. 27 yaşında kişi 3-5 yaşında uşaq deyil. Siz məndən arda və arını soruşsanız, deyərdim yanımdadır. 27 yaşında kişi ana, ata, ailə, nəsil saxlayır, vəzifə başında olur. Ana yanında olmuş, özünə bunu sığışdırmır. Mən istəyirəm ki, bizim kişilərimiz kişi kimi şəxsiyyətli böyüsünlər. Bu şəkildə düşünün, 27 yaşı var. O yaşda atamın neçə uşağı var idi. 27 yaşında bir kişinin ana yanında olması, ana tərəfindən saxlanılması utanç vericidir. Əgər elə bir yaşda ata-ana yanındasansa ayıbdır. Ata-ananı sən saxlamalısan, gözəl iş sahibi olmalısan, vəzifə önəmli deyil. Əsas iş sahibi olmağındır. Pis baxıram ki, 27-30-40 yaşında kişi hələ də valideyn yanındadır. Ayrı yaşaması lazımdır. Onu mənim yanımda axtarmayın. Harda olacaq? İşində, gücündə. Övladını evləndirməklə bağlı yazılanlara Xoşqədəm, o da mənim işim deyil. Bir insanı zorla evləndirmək olmaz. Gərək özü istəsin, bəyəndiyi olsun ki, evləndirim. İstəsə məmnuniyyətlə reaksiyasını verib. Qeyd edək ki, Xoşqədəm Hidayət qızı Türkiyəli müğənni doğuşla ailə qurub. Onun bu nikahdan əkiz övladları var. Onun ilk nikahdan isə 27 yaşında oğlu var.